Ötən həftə Azərbaycan Milli İncəsənət Muzeyində Azərbaycan Mədəniyyət və Turizm Nazirliyinin, Gürcüstan Mədəniyyət və Abidələr Mühafizəsi Nazirliyinin, Mirzə Fətəli Axundov adına Azərbaycan Mədəniyyəti Muzeyinin, Gürcüstan Rəssamlar İttifaqının təşkilatçılığı ilə Gürcüstandan sevgilərlə sərgisinin açılışı oldu. Azərbaycanın Mədəniyyət və Turizm Naziri Əbülfəz Qarayev, Gürcüstan Mədəniyyət və Abidələr Mühafizəsi Naziri Mikhail Gyorgadze, Gürcüstan Milli İncəsənət Muzeyinin baş direktoru Profesor David Lodikipadidze, Gürcüstan Rəssamlar İttifaqının sədri Quram Setvadze təntənəli mərasimdə çıxış edərək Azərbaycan və Gürcü xalqları arasında tarixən təşəkkül tapmış, dostluq münasibətlərindən mədəniyyət və incəsənət sahəsində uğurlu əməkdaşlıqdan söz açıblar. Tədbir çərçivəsində Azərbaycan Milli İncəsənət Muzeyi ilə Gürcüstan Milli İncəsənət Muzeyi arasında əməkdaşlıq haqqında saziş imzalanıb. Sənədə Azərbaycan tərəfindən Azərbaycan Milli İncəsənət Muzeyinin direktoru Çingiz Fərzəliyev, Gürcüstan tərəfindən Gürcüstan Milli İncəsənət Muzeyinin direktoru David Lodikpanidze imzalayıblar. Gürcü rəssamı Avtandil Topiryanın rəngkarlıq tablosu Azərbaycan Milli İncəsənət Muzeyinə hədiyə edilib. Sonra tədbir iştirakçıları sərgi ilə tanış oldular. Sərgidə Gürcüstanın müasir incəsənət əsərləri, tanınmış və gənc rəssamların 130 rəngkarlıq və 62 qrafik əsəri nümayiş etdirilir. Sərgidə nümayiş etdirilən rəngkarlıq əsərləri və heykəltaraşlıq kompozisiyaları özdə məxsusluğu, forma və mövzu rəngarəngliyi ilə seçilir. Я думаю, что это очень интересное событие и такой обмен творчества между художниками, между национальными идеями, которые являются нормой для отношений между двумя странами. Мы с грузинским министерством дружим, и думаю, что вот такая инициатива проявлена в нашем культурном центре и музеем, где западали охоту, и продолжение. Замечательно, что большое количество художников, 54 художника представлено здесь, свыше 170 работ. Это все показало палитру творческих поисков, современное, классическое, реальность, какие-то другие формы. Все представлены на этом. Я думаю, что для наших специалистов, для наших художников это будет очень интересное событие. Я благодарен всем организаторам, которые смогли осуществить этот проект. Помимо этого, завтра у нас открытие и презентация книги музея ковра, посвященного Азербайджанскому ковру музея в Грузии, которая издана с помощью нефтяной компании «Азербайджан». Таким образом, вот несколько дней у нас насыщены контактами культуры Грузии и Азербайджана. Что безусловно, я рад. Я очень рад, что присутствую на открытии выставки грузинских художников. Для меня это большая честь, что она проводится здесь, в Баку, в Азербайджане. Я считаю, что подобные мероприятия способствуют укреплению, отношений между нашими народами без преувеличения. Я считаю, что это просто дружеские, братские отношения и подобные мероприятия. Еще больше углубляются эти отношения. Я считаю, что со стороны Министерства культуры наша роль и наша обязанность состоит в том, чтобы именно способствовать такому интенсивному культурному обмену. Я еще раз хочу поздравить и организаторов, и участников этой выставки. Я более чем уверен, что посетители, которые придут и посмотрят картины, откроют для себя что-то новое. У нас очень много азербайджанских художников. Свое профессиональное образование получили в Академии художников музея. И вот мы собираемся сделать выставку азербайджанских художников, которые получили образование в музее. Уже они были там студентами, а сейчас состоявшиеся мастерами прекрасно. Əsrlər boyu qardaşlıq davam etdirir və bugünkü tədbir Gürcüstan rəssamlarının 62 rəssamın 124 əsəri bu gözəl muzeydə nümayiş olundu. Bir dəfə Fətəli Axundov adına muzeyin direktoru Seylə xanım burdadır, yəqin kadrlarda seçilmişdir. Mən arzulayıram ki, bugünkü təşkil olunan sərgi möhtəşəm bir sonluqdur. Знаете, я очень рада этим мероприятиям, потому что дружба, самое главное, дружба наших народов. И эти не первые шаги, наверное, будут в будущем, но оформление этого меморандума еще укрепит нашу дружбу.
Nəzərinizə çatdırır ki, Sevgi 2 həftə Bakıda davam edəcək. Aydın Ulusoy, Elgün Seyid-zadə, Xəbərlər.